Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu aleyhi ve sellem və əhli beyti əsaben üzərinə olsun. Biz danışmışdıq Allahın gözəl kəlməsindən ki, Cənnət xəznəsi ki, bizlərə buyurub ki, buna yapışaq ki, dünyamızla cənnət olsun. Axirət üçün də özümüz üçün nəyin xəzinə topluyaq. La havla və la quwwata illa billah. Həqiqətən sirli bir kəlmə. Yəni nə deməkdir La havla? Allahım, sənin gücün, qüdrətin, yardımın olmasa halım dəyişməz. Lə iləhə illallah. Sənə yalvarıram. Nə qədər insan va çətinliyə düşüb, lə havlə vələ quvvə illə billah nə iş rahatlaşıb. Nə qədər insan sıxıntısı olub, lə havlə vələ quvvə illə billah nə düzəlir. Ona görə bu sözün əzəmətli təsiri var. İnsan halının dəyişməsində, ruzunun gəlməsində, fağrılığın aradan qalxmasında, xəstəliyin uzaqlaşmasında, şəfaanın gəlməsində Evladların islahında, tənbəllik aradan qaldırmaqda, itəyatın Allahə ibadətin rahatlaşmasında, sıxıntının aradan qalxmasında, nemətlərin yenilənməsində, insanın qəlbinin rahatlanmasında, yaşayışının gözəlləşməsində bu kəlmə ilə bütün dünyadakı çətinliklər aradan qaldırılar. Subhanallah. Əzəmətli nə var, təsiri var. Həmçinin şeytanı qovmaqda kim insan onu sıdq qəbilə ilə, ürəklə deyərsə cin nəri şeytanı evindən qovmasında özündən qovmasında subhanallah. Baxın deyək ki alimlərdən birisi gözəl vəsf eləyir. Əgər Allah təala insana bunu vermiş olsaydı, yəni nə mənada, əgər insan bunun mənasını anlayaraq, onu əməl edərək deseydi, Allah ona dağı yerindən dəyişməsində belə yardım edərdi. Yəni bu bunu belə vəsf eləyir ki, bu qədər güclüdür yəni bu zikr subhanallah. Onu gör salihlər buna nə deyirdilər? kəlmət istianə, Allahdan yardım diləmək kəlməsi. Yəni bu kəlmə ilə, iki kəlmə ilə Allahdan yardım diləyirsən. Lə iləh illallah. Yəni halının dəyişməsi üçün. Bax bir dinləyicimiz yazmışdı ki, mənə ki bir insana borc vermişəm, borcumu qaytarmır. Nə edim? Mən bu dinləyicimiz də yaxından tanımıram, borc verdiyi insan tanımıram ki, nə sət edib. Dədim ki, la havlə və la quvvət illə billah zikrünə sar. Allahdan yardım diləyirsən. zayıfsan bir müddet sonra bir neçen gün sonra yazdı ki artık mənim borcumu ödemeye başlayıp La ilahe illallah. Yani yani yardım dileme istiyorsan Allah bu kelimeye sarı. Onsa her bir insan kalbinde öz sıkıntısı var. Herkes diyen de bir şeye göre değil. Bir şey istiyor Allah Birinin ruzu, birinin iş, birinin evladı. Yani Niyyətin nə olarsa Allah üçün bu kəlməni deyirsən. Amma sənin qəlbində bilir uca ata, sən nəyə ehtiyacın var? La ilahə illallah. Onun görə nədir? Əzəmətli bir nədir kəlmə. Bütün sıxıntıları, kədəlləri aradan qaldırır. Bu kəlmə ilə Allahə yaxınlaş. Hətta borcları yığ üzərinə yığılanlar belə bu kəlmə ilə altan yardım dilə Allah sənin borcunu ödəməyə yardım edəcəyi. Təvhid kəlməsidir bu. Çünki insan öz gücünə, qüdrətinə güvənmir. Ancaq işlərini Allahə havalə edir. Lə iləhə illə. Əgər bir insan öz nəfsində güclü olmaq istəyirsə, bu kəlməni desin. Amma bir insan ki, öz gücünə, qüdrətinə, qüvvətinə, biliyinə güvənərsə, o artıq təvəkkülü nədir? Zəyifdir. Təvəkkül nə deməkdir? Hər şeydə Allah'a güvənmək. Allah sənə yardım etməsə, sən bir şeyə nail ola bilməzsən. Lə iləhə. Ilə. Yəni nə deməkdir bu kəlmə? Bütün işlərini Allah'a həvalədirsən. Qəlbində ancaq Allah var. Allahın yardımı özünə güvənmirsən. Həmçün bu kəlmə nədir? Allahə ibadətdir. Çünki artıq Allah üçün öz aciz olduğunu etiraf edirsən. Lə iləh illallah. Gör, nə qədər faydaları var bu kəlmədə. Allahu əkber. Yəni saymaqla bitməz bu kəlmənin faydası. Allahu əkber. Onu gör nədir? Lə havlə və la quwwata illə billah. Mənalarını, o açıqladığı mənalarını kelban və mənalar dərk edərək bu kelməni çox atmaq subhanallah bütün sıxıtlardan qaldırır. Həmçinin buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ki, çoxaldın, çox aldın, çox-çox deyin. Çünki Allahın əlşin altından gələn bir nemətdir bizlərə. Biz acizik. Bununla Allah dedi ki, mənə yardım diləyinsə yardım edeyim. Cənnətdən bir xəzinədir. Həmçinin özün üçün cənnətdə bir xəzinə topluyursan. Cənnətin ağaclarıdır. Ağac əkirsən özünə cənnətdə. Lə iləh illallah. La havla wala quwwata illa billah. Didin bu mənaları dərk edərək bu can Allah'a nədir yalvarma. Bu kəlməni dildən düşürmə. Gecə gündüz yol gedərkən La havla wala quwwata illa billah. Uca Allah təala bizləri eşli faydanlardan eləsin. Amin.